Azərbaycanla Türkiyənin münasibətləri hazırda dünya ölkələrini qısqandıracaq qədər yaxındır. Hər iki dövlətin milli kimliyi, yaşam dəyərləri, mədəniyyəti eyni köklərə bağlıdır. Doğrudur, tarixi keçmişimizdə bir sıra xoşagəlməz hadisələr baş verib. Bu da orta əsrlərin tələbi idi ki, güclü olan güclü ilə savaşacaq. İkisindən biri qalib olaraq Cahan İmperatorluğu statusuna yiyələnəcəkdi. Lakin yenə də düşmənlər bizim üzərimizə gələndə bir-birimizə sarılmışıq, pənah aparmışıq. Hər şey tarixdə sülalə dövlətlərinin tarixi kimi qaldı. Hazırki güclü əlaqələrimizin təməli isə 102 il əvvəl qoyuldu. Orada imperiyanın sonu, bizdə isə imperiyanın caynağından qurtulub, yeni dünyaya qədəm qoyan körpə qartal. 1918-ci il. Biz 90 illik işğaldan qurtulub dövlət qurmuşduq. Osmanlı isə Balkan müharibələrində və Birinci Dünya müharibəsində imperiyanın xeyli ərazisini itirmişdi. Buna baxmayaraq, biz Qafqazda dövlət qurarkən bölgənin əsas dövlətləri ilə hesablaşmalı idik. Onlardan biri də Osmanlı dövləti idi. Bizdən güclü olan qonşu dövlətlər ya bizim cümhuriyyətimizi tanıyacaq, dəstək verəcək, ya da üzərimizə gələcəkdilər. Bir müddət davam edən Batum konferansında xeyli çəkişmələr olmuşdu. Amma sonda müqavilə ilə yekunlaşdı və dövlət təhlükəsizliyimizə təhdid olduğunda Osmanlı dövləti bizə dəstək verəcəkdir. 1918-ci il 4 iyunda danışıqların yekunu olaraq Osmanlı dövləti və Azərbaycan Cumhuriyyəti arasında sülh və dostluq haqqında müqavilə bağlandı. Bu müqaviləyə bəzən tarixi ədəbiyyatlarda Batum müqaviləsi də deyilir. Müqavilə tək hərbi önəm daşımırdı, çünki müqəddiməsində yazılırdı. Bir tərəfdən Osmanlı İmperiyası, digər tərəfdən suverenliyini elan etmiş Azərbaycan Cumhuriyyəti hökuməti öz ölkələri arasında siyasi, hüquqi və iqtisadi intellektual əsasda səmimi dostluq münasibətlərinin təsbit edilməsi üzrə qarşılıqlı sazişə gəlir. Osmanlı dövləti ilə ikinci müqavilə isə nəqliyyat infrastrukturu haqqında idi. Belə ki, Bakı azad olunduqdan sonra burada Osmanlı imperiyasına gedəcək nəqliyyat yollarının, dəmir yollarının təmiri yenidən qurulması işinə Osmanlı dövləti nəzarət edəcəkdi və maliyyə yardımı ayıracaqdı. Lakin keçmiş Çar Rusiyasının Cənubi Qafqazdakı dəmir yolu nəqliyyatı Azərbaycanla yekunlaşmırdı. Digər iki dövlətin, Gürcüstan və Ermənistanın da ərazisindən keçərək Osmanlıya yol alırdı. Ona görə də yeni yaranan dövlətlərin də bu müqavilədə iştirakı şərt idi və qısa müddətdə şərtlər razılaşdırılaraq müqavilə bağlandı. Azərbaycan Cümhuriyyəti hərbi sahədə sürətlə inkişaf edirdi. General Əliyağa bəy Şıxlinskinin rəhbərliyi ilə İlk hərbi korpus yaradıldı, ardınca isə milli ordu yaradılması başa çatdırıldı. 1918-ci ilin iyun ayında Azərbaycan Cumhuriyyəti Bakı və ətrafını erməni-rus bolşevik qüvvələrindən təmizləmək üçün Batum müqaviləsinin şərtlərinə uyğun olaraq Osmanlıdan hərbi yardım istədi. Müqavilədən əvvəl yola çıxmış Qafqaz İslam ordusu daha da təkmilləşərək Gəncəyə gəldi. 1918-ci ilin sentyabr ayının 15-də Əlahiddə Azərbaycan Korpusu və Qafqaz İslam Ordusu birgə qətiyyətli hücumla Bakını azad etdi. Bolşeviklərin bir hissəsi Lənkərana, bir hissəsi isə oradan Sarı Adasına qaçdılar. Bu qələbə 100 illik əlaqələrimizdə ilk möhtəşəm qardaşlıq birliyi kimi qızıl səhifə açmış oldu. Ondan sonra əlaqələr daha da genişləndi. Cümhuriyyət bütün ölkə boyu milli orta ümumtəhsil məktəblərinin qurulmasına başladı. Bu zaman Osmanlı dövlətindən müəllimlər dəvət edildi. Kitab dəftər çapı üçün avadanlıq gətirildi. Eyni zamanda açılan hərbi kadetlər məktəbinə də Osmanlıdan hərb işinə mütəxəssislər cəlb edilmişdi. 28 aprel 1920-ci ildə Azərbaycan Cumhuriyyəti süqut etdikdən sonra Bakıda olan türk müəllimlər, mütəxəssislər öz ölkələrinə geri döndülər. Türkiyədə isə Ankara hökuməti yaranmışdı.
Bu hökumət itirilmiş Osmanlı torpaqları uğrunda mübarizənin siyasi rəhbəri hesab olunurdu. Mustafa Kemal Paşa hökumətə rəhbərlik edirdi. Bu zaman Azərbaycan bolşeviklərinin liderlərindən Xalq Komissarları Soveti rəhbəri olan Nəriman Nərimanov Ankara hökuməti ilə Bolşevik Azərbaycan Respublikası arasında münasibətlərin qurulmasında maraqlı idi. O, özü Bolşevik kommunist ideologiyasına xidmət edən biri olsa da, Türk maarifçiləri ilə hələ Hümmət Təşkilatına təmsil olunduğu vaxtda münasibətləri vardı. Türkiyəli tədqiqatçı Hüseyin Adıgözəl, Atatürk Nərimanov və Qurtuluş Savaşımız adlı tədqiqat əsərində bu münasibətlər haqqında geniş məlumat verir. Həmin əsərdə qeyd olunur ki, Azərbaycan əsilli birinin Bolşevik olsa da Azərbaycana rəhbərlik etməsi Mustafa Kemalı məmnun etmişdi. O, Bakı ilə münasibətlərin olmasında maraqlı idi. Ona görə də Məmdur Şövkət Əsəndağı Bakıya ilk səfir göndərmişdi. Bir il sonra Azərbaycan Sovet hökuməti ilə Ankara hökuməti arasında danışıqlar nəticəsi olaraq Ankarada Azərbaycan səfirliyi açılır. Bu zaman səfir göndərilən İbrahim Əbilovu şəxsən qarşılayan Mustafa Kemal Paşa çıxışında deyirdi. Milli hüdudumuz içərisində azad və müstəqil yaşamaq istəyirik. Əziz millətimiz bu istəyimizin qardaş Azərbaycan türkləri tərəfindən dəstəkləndiyi üçün böyük qürur hissi duyur. Anadolu türkləri qardaşları Azərbaycan xalqının onlara bəslədiyi xoş və gözəl duyğulara böyük dəyər verirlər. Yaşasın qardaşlığımız! Qərbin imperialist dövlətləri hər tərəfdən dağılmış Osmanlı ilə müharibə aparırdı. Ölkənin bütün cəbhələrinə mərmilər yağırdı. Bu vəziyyətdə siyasi arenada tək qalmış Mustafa Kemal Paşa ancaq Azərbaycan Sovet hökuməti ilə münasibət saxlaya bilirdi. Bir də onlarla müharibə aparan qərb dövlətlərinin Bolşevik hökumətini də tanımamasını bildiyindən fürsəti dəyərləndirməyə çalışaraq Bolşeviklərin Ankara hökumətini tanımalarını təmin etmək istəyirdi. Lakin 1920-ci ilin sonunda Moskvaya göndərilən Türk nümayəndə heyətini Moskva hökuməti qəbul etmədi. Buna səbəb Xarici İşlər Naziri Çiçerinin Anadoluda və Naxçıvan ətrafında yerləşən Osmanlı ordusunun ermənilərə təhdid görməsi idi. Ermənilər durmadan Qarabağın dağlıq hissəsini, Mehri, Qafan və Naxçıvanı tələb edirdilər. Lakin Türk ordusu, xüsusən də Kazım Qarabəkir Paşa buna mane olurdu. Qərb dövlətləri ilə müharibə aparan Mustafa Kemal Paşa isə Qafqaz cəbhəsində sakitlik yaratmaq, Sovetdən gələcək təhlükəni təminat altına almaq və Ankara hökumətini tanıtmaq üçün yenə də cəhd etdi və bu münasibətlə Nərimanovun köməyindən istifadə etdi. 1921-ci ilin fevralında Moskvaya göndərilən ikinci heyət əvvəl Bakıya gəldi. Nəriman Nərimanov Leninə telegram vuraraq Türk heyətinin Behbud Şahtaxtinski ilə birlikdə Moskvaya göndərəcəyini və onların qəbulunun yüksək səviyyədə təşkil etməsini xahiş etdi. 19 fevral 1921-ci ildə Nərimanov Leninə daha bir məktub yazaraq şərq məsələsinə toxundu. O məktubunda deyirdi, Erməni məsələsi türklər üçün ölüm-qalım məsələsidir. Türklərin yanında yer almasa, qurmaq istədiyimiz şərq diplomatiyası iflas edəcək, tək qalacaq. Xalqın da onlara münasibəti məlumdur. Azərbaycanı əldə saxlamaq mümkün olmayacaq. Bu zaman ermənipərəst Çiçerin yenə də Leninin fikrini yayındırırdı. Lakin Lenin Nərimanovun məktubuna müsbət yanaşır. Türkiyə hökumətini tanıyır və Türkiyəyə 1 milyon qızıl pul yardım edilməsi haqqında tapşırıq verir. Lenin Türkiyədən İngiltərə və Fransaya qarşı mübarizədə birlikdə hərəkət etməyə xahiş edir. Mustafa Kemal Paşa isə Azərbaycanın yardımına qarşılıq olaraq Naxçıvan məsələsinin bir dəfəlik həllini Leninin qarşısına tələb kimi qoyur. Nərimanov yenə də Türkiyəyə yardımları dayandırmırdı. İl sonuna dək 9 min ton kerosin, 350 min ton isə neft göndərildi. 1921-ci ilin mart ayının əvvəllərində Moskvada geniş tərkibdə görüş keçirildi. Bu zaman İlk çıxış edən Çiçerin Cənubi Qafqaz xalqlarının, xüsusən də Azərbaycan hökumətinin Türkiyə ilə birbaşa xarici siyasətindən narahatlıq ifadə etdi. Lakin Türkiyə heyəti buna qarşı çıxaraq, xalqların milli köklərinin, din qardaşlığının olmasını xatırlatdı. Uzun müzakirələrdən sonra ermənilərin iddia etdikləri Naxçıvan məsələsi ətrafında
xeyli mübahisə yarandı. Çünki Mustafa Kemal Paşa Türk heyətinin Moskvaya Naxçıvan məsələsində güzəştə gedilməyəcəyini və bir neçə variantı mümkünlüyünə razılıq alınmasını bildirərək göndərmişdi. 10, 12 və 14 mart tarixlərində Naxçıvan məsələsi gərgin müzakirə edildi. Heç cür razılıq əldə edilmirdi. Sovet dövləti hökmən Naxçıvanın Ermənistana verilməsini qarşıya məqsəd qoymuşdu. Bu zaman Naxçıvanda qədimdən Türk xalqının yaşamış olması, Türk qoşunlarının dəvət edilməsi və orada qərar tutması əsas gətirilərək ya Türkiyənin ərazisi kimi, ya da Azərbaycanla Türkiyənin ortaq ərazisi kimi təqdim edildi. Yetər ki, ermənilərə verilməsin. Bu da qəbul edilməyincə, Türk heyəti bildirdi ki, o zaman Naxçıvan ömürlük Azərbaycanın tərkibində qalacaq. Lakin heç bir şərtlə üçüncü dövlətə güzəştə gedilməyəcək. Sovet Rusiyası bunu qəbul etdi və nəhayət müqavilə və bəndlər 16 mart 1921-ci il tarixində təsdiqləndi. Nəticədə Türkiyə hökuməti ilə Bolşevik Rusiya hökuməti arasında Moskvada müqavilə bağlanmış oldu. Həmin ilin oktyabrında Cənubi Qafqaz Sovet ölkələri ilə bağlanan Qars müqaviləsi ilə Naxçıvanın Azərbaycanın ayrılmaz hissəsi olması bir daha təsdiq edildi. Bu, 102 illik tariximizdə Türkiyə və Azərbaycanın birlikdə əldə etdiyi növbəti qardaşlıq uğuru idi. Lakin Stalin hakimiyyətə gəldi, totalitar rejim qonşu dövlətlərlə bütün münasibətləri kəsdi. Biz qardaşlarımız ilə bir də 70 il sonra əl sıxışa bildik. 28 aprel işğalından sonra Cümhuriyyət fədalərimiz üçün sıxıntılı günlər başlamışdı. Amansız bolşeviklər onların çoxunu həbs edir, ailələrini sürgünə göndərir, bəzilərini isə Narkin adasında güllələyirdilər. Lakin bir çoxu da ailələri ilə birlikdə Türkiyəyə pənah apardı. Qısa müddət ərzində yüzlərlə ailə Türkiyənin şəhərlərinə doğru yola çıxdı. Müharibə aparan bir dövlət üçün bu qədər mühaciri saxlamaq çətin idi. Lakin keçirilən iclasda qərara alındı ki, 1921-ci ildən etibarən öz ölkəsində siyasi baxışlarına görə ailəsi və özü təzyiqlərə məruz qalan heç bir çıxış yolu olmadığından Osmanlıya pənah gətirib, mühacirlərin bütün xərclərini dövlət ödəyəcək, digərlərinin isə xərclərini qarşılamaq üçün ictimai işlərə cəlb edilməsi qərarlaşdırıldı. Rəsmi sənədlərdə göstərilir ki, 1921-ci ilin may ayında İstanbul və ətrafında 7 mühacir şəhərciyi salınmışdı. Orada Sovet zülmündən qaçan 75 min insan vardı ki, onun da böyük əksəriyyəti Azərbaycandan getmişdi. Azərbaycan mühacirlərinə göstərilən xoş münasibətə görə Cümhuriyyət parlamentimizdə təmsil olunan Hüsnü Rəfi bəy Osmanlı hökumətinə təşəkkür məktubu da yazmışdı. Sovet imperiyası çökmüşdü. 70 ildən sonra 1991-ci ilin 18 oktyabrında Azərbaycan yenidən müstəqilliyini elan etdi. Həm də 1918-ci ildə yaranan Azərbaycan Cümhuriyyətinin siyasi varisi kimi. Həmin il noyabr ayının 9-unda Türkiyə Cümhuriyyəti Azərbaycan Respublikasının dövlət müstəqilliyini tanıyan ilk dövlət oldu. Naxçıvanla Ümid Körpüsü layihəsi həyata keçirildi. Ərazi bütövlüyümüzə qarşı Erməni-Rus qəsdinə etiraz olaraq 1993-cü ildə Türkiyə Cümhuriyyəti Ermənistan Respublikası ilə dövlət sərhədlərini rəsmi olaraq bağladı. Sonrakı dövrdə Türkiyə iş adamlarını Azərbaycana göndərdi. İki ölkə arasında iqtisadi münasibətlər qaydaya salındı. Yenidən nəqliyyat müqavilələri bağlandı. Tarixi İpək yolunun bərpası yönündə işlər aparıldı. Bakı-Tiblisi-Qars dəmir yolu istifadəyə verildi. Azərbaycanın Avropa enerji bazarına çıxması üçün Bakı-Tiblisi-Ceyhan neft boru kəməri istifadəyə verildi. Bundan əlavə, Bakı-Tiblisi-Ərzurum qaz boru xətti regionda enerji balansını dəyişdi. Son zamanlar isə TAP və TANAP layihələri həyata keçirildi ki, bununla həm Avropa, həm Türkiyə qazla təmin olunacaq, həm də Azərbaycan gəlir əldə edəcək. Azərbaycan Türkiyəni Avropanın enerji qovşağına çevirdi. Hərbi sahədə də əməkdaşlığımız davam etməkdədir. 1991-ci ildən Azərbaycan hərbiçi yetişdirilməsi üçün Türkiyəyə gənc kursatlar göndərir. Hər il gənc zabitlərimiz müxtəlif hərbi layihələrdə peşəkarlıq təcrübəsi keçmək üçün Türkiyəyə səfərə yollanırlar. Son illərdə isə
İki ölkənin müdafiə nazirliklərinin birgə hazırlığı ilə geniş miqyaslı hərbi təlimlər keçirilir. Bundan əlavə, Türkiyə Azərbaycanın regionda ən böyük dəstəkçisidir. 2000-ci illərdə İran dövləti hava məkanımızı pozanda Türk şahinləri onlara öz yerini göstərmişdi. Milyonlarla insan azadlıq meydanında onlara ən sallanmışdı. Arxada qoyduğumuz aylarda Azərbaycanın Tovuz istiqamətində dövlət sərhədinin pozulması nəticəsində bir generala daxil şəhidlər verdik. Bu, Türkiyə dövləti və xalqını da narahat etdi. Dövlət rəsmi olaraq Azərbaycanın yanında olduğunu bəyan etdi və ardınca ölkəmizdə geniş miqyaslı hərbi təlimlərə başlanıldı. 27 sentyabrdan başlanan vətən müharibəsində də Türkiyə həm xalq olaraq, həm də dövlət olaraq yenə də yanımızdadır. Hərbi məsələni dövlətimiz, əskərimiz həll edərkən, üzərimizə gələn bir sıra dövlətlərin qarşısında diplomatik yolda Azərbaycanla yanaşı Türkiyədə yürüməkdədir. Beləliklə, Azərbaycan-Türkiyə münasibətləri dünyanın heç bir ölkəsinin dostluğuna, qardaşlığına bənzəməz. Biz o ölkələrik ki, hərbi təlimlərdən əlavə bir-birimizə qardaş olaraq sarıla bilirik. Thank you.